Axır ki, bu mövzuda yaxşı xəbər aldıq. Ailələr dağılmayacaq, deyirlər. Statistika boşanmaların azaldığını göstərir. Azərbaycanda boşanmaların sayı azalıb. Dövlət Statistika Komitəsinin məlumatına görə, ötən ilin yanvar-noyabr aylarında qeydiyyat şöbələri tərəfindən 57.033 nikaha daxil olma və 14.525 boşanma halları qeyd alınıb. Əhalinin hər min nəfərinə 2021-ci ilə müqayisədə nikahların sayı 5.5-dən 6.2-yə qədər artıb, boşanmaların sayı isə azalaraq 1.7-dən 1.6-ya qədər düşüb. Boşanmaların kökü tamamilə kəsilsin. Statistika desin ki, Azərbaycanımızda boşanma halları yoxdur. Yəqin üzü bir-birlərini başa düşürlər, ona görə də boşanmırlar. Bir-birlərini başa düşürlər, yola gedirlər, cavanlar anlayırlar yəqin ki. Bəlkə ona qədər oca azalıbdır. Buna şükür etmək lazımdır ki, bizdə boşananların sayı az. Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsindən bildirildi ki, boşanmaya müraciət edənlərin azalmasının səbəblərdən biri də ailələrlə aparılan maarifləndirmə və təbliğat işləridir. Bu illərdə aparılan preventiv tədbirlər və eyni zamanda sağlamlıq sahəsində, səhiyyə sahəsində islahatlar, eyni zamanda narkotik vasitə, alkohol vasitə asılıqda mübarizə, narkotik istifadəçilərinin preventiv tədbirlərin gücləndirilməsi boşanmaların sayının azalmasını gətiribdir. Və bu günlərdə biz bu nəticəni görürük. Səbəblərinə nasıl olmayaraq cütlüklərin boşanma mərhələsinə gəlməsindəki əsas amillərdən biri də onların problemi həll etmə bacarıqlarının olmamasıdır. Psixoloqlar ailə daxili münasibətlərdə müşahidə olunan problemlərin aradan qaldırılması üçün güzəştə getmənin vacib olduğunu deyirlər. Hər iki tərəf bir-birinin dəyərlərini anlamalı, ona xas olan xüsusiyyətləri bilməli və bir-birinə qarşı davranışda bu sərhədi gözləməlidir. Və bu şəkildə davam edərsə boşanmaların sayı getdikcə də azalacaq. Bir sözlə, boşanmaya müraciət edənlərin sayında azalmanın müşahidə olması sevindirici haldır. Odur ki, biz də keçmiş nəsillərdən bizə gələn ailə ənənələrini qoruyaq. Çünki sağlam ailə sağlam cəmiyyətin və güclü dövlətin təməlidir. Vüsal Əvvəliyeva, Nurlan Şahbazov, Bəkir Əşimov, Space.